Salam, güzgüyə baxanda üzünüzdə yaranan tünd ləkələr sizi narahat edirmi? İstifadə etdiyiniz kremlərə baxmayaraq ləkələr keçmir, hətta yay aylarında daha da tündləşir? Əgər cavabınız bəlidirsə, bu video məhz sizin üçündür. Üzdə yaranan ləkələr təkcə estetik problem deyil. Onlar bəzən dərdə baş verən hormonal dəyişikliklərin, günəş şüalarının təsirinin və ya əvvəlki dəri problemlərinin nəticəsi ola bilər. Ən əsası isə hər ləkənin müalicəsi fərqlidir. Bir insanda nəticə verən məhsul digərində heç bir təsir göstərməyə və ya vəziyyəti daha da ağırlaşdırmağa səbəb ola bilər. Gəlin əvvəlcə üzdə yaranan ləkələrin əsas növlərinə baxaq. Melazma. Melazma ən çox qadınlarda rast gəlinən pigmentasiya problemidir. Adətən yanaqlarda, alında, burun üzərində və üst dodaq nahiyəsində simmetrik tünd qəhvəyi ləkələr şəklində görünür. Melazmanın yaranmasına hormonal dəyişikliklər, hamiləlik, doğuşa nəzarət həbləri, genetik meyillilik və ən əsası günəş şüaları təsir göstərə bilər. Melazma xroniki problem olmadığı üçün düzgün müalicə və davamlı qoruma tələb edir. Günəş ləkələri. Uzun illər ultrabənövşəyə şüalara məruz qalan insanlarda günəş ləkələri əmələ gələ bilər. Bu ləkələr xüsusilə üzdə, əllərdə və boyunda görünür. Bir çox insan onlara yaşlanmanın normal hissəsi hesab edir. Halbuki günəşdən düzgün qorunmaqla bu ləkələrin yaranma riskini əhəmiyyətli dərəcədə azaltmaq mümkündür. Sınaqdan sonra yaranan ləkələr. Akne sağaldıqdan sonra dəridə qırmızı, çəhrayı və tünd rəngli izlər qala bilər. Bir çox insan bunları çapıq hesab edir. Əslində isə bunların bir hissəsi pigment ləkələridir və düzgün müalicə ilə xeyli yüngülləşə bilər. Ancaq bu ləkələrin yanlış məhsullarla müalicə etməyə çalışmaq vəziyyəti ağırlaşdıra bilər. İnsanların etdiyi ən böyük səhvlər. Birinci səhv, internetdə gördükləri hər kremi almaq. Ləkələrin səbəbi bilinmədən istifadə edilən məhsullar dərini qıcıqlandıra, hətta pigmentasiyada daha da artıra bilər. İkinci səhv, günəş kremindən istifadə etməmək. Ən bahalı ləkə əleyhinə krem belə əgər hər gün SPF istifadə olunmursa, gözlənilən nəticəni verməyə bilər. Çünki ultrabənövşəyə şüalar pigment hüceyrələrini yenidən aktivləşdirir və ləkələr qısa müddətdə geri qayıda bilər. Üçüncü səhv, tez nəticə gözləmək. Ləkələrin müalicəsi səbir tələb edir. Bəzi hallarda ilk nəzərə çarpan dəyişikliklər üçün bir neçə ay vaxt lazım olur. Ləkələrin müalicəsinə hansı üsullar tətbiq olunur? Dermatoloq ləkənin növünü müəyyən etdikdən sonra fərdi müalicə planı hazırlayır. Bu plana xüsusi tərkibli kremlər, pigment azaldıcı preparatlar, kimyəvi peeling, lazer prosedurları və digər dermatoloji üsullar daxil ola bilər. Ancaq bu prosedurlar hər xəstə üçün uyğun olmur. Məhz buna görə də sosial mediada gördüyünüz hər proseduru etdirmək düzgün seçim deyil. Əvvəlcə ləkənin səbəbi müəyyən edilməlidir. Günəşdən qorumaq niyə bu qədər vacibdir? Əgər ləkələrdən həqiqətən xilas olmaq istəyirsinizsə, günəşdən qorunmaq müalicənin ayrılmaz hissəsidir. Buludlu havada belə ultrabənövşəyə şüalar dərinizə təsir göstərir. Bu səbəbdən hər gün dəri tipinizə uyğun SPF 30 və ya SPF 50 günəş kremindən istifadə etmək çox vacibdir. Əks halda bütün müalicə prosesi nəticəsiz qala bilər. Nə zaman dermatoloqa müraciət etməlisiniz? Əgər üzünüzdə yaranan ləkələr getdikcə artırsa, rəngi tündləşirsə, uzun müddətdir keçmirsə və istifadə etdiyiniz məhsullar nəticə vermirsə, vaxt itirmədən dermatoloqa müraciət etməyiniz lazımdır. Çünki hər pigment ləkəsi eyni deyil. Bəzi hallarda sadə görünən ləkələrin arxasında tamamilə fərqli dəri problemləri də ola bilər. Dermatoloq xüsusi müayinə ilə ləkənin səbəbini müəyyən edir və sizin dəri tipinizə uyğun ən doğru müalicə üsulunu seçir. Yekun, üzünüzdəki ləkələrdən xilas olmaq mümkündür. Ancaq bunun üçün ilk növbədə ləkənin hansı səbəbdən yarandığını bilmək lazımdır. İnternetdə gördüyünüz təsadüfi məsləhətlərə və ya sosial şəbəkələrdə reklam olunan məhsullara güvənmək əvəzinə problemi peşəkar şəkildə qiymətləndirmək daha doğru yanaşmadır. Unutmayın, dəqiq diaqnoz qoyulmadan başlayan müalicə həm vaxt itkisinə, həm də ləkələrin daha da dərinləşməsinə səbəb ola bilər. Buna görə də üzdə yaranan ləkələr sizi narahat edirsə, düzgün diaqnoz və fərdi müalicə planı üçün dermatoloqa müraciət etməyiniz vacibdir. Əgər bu video sizin üçün faydalı oldusa bəyənməyi, kanalımıza abunə olmağı və bu məlumatları yaxınlarınızla paylaşmağı unutmayın. Sağlam və parlaq dəri üçün növbəti videolarda yenidən görüşənədək.